Rusiyanın xalq artisti Liya Axetskova xəstəxanaya yerləşdirilib. Big Az xarici kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, onun prodüseri FM Spektorun məlumatına əsasən koronavirus diaqnozu qoyulan aktrisanın hazırda vəziyyəti yaxşıdır. 82 yaşlı Axetskova şəhər klinikalarından birində müalicə alır. Xatırladaq ki, Liya İşdə Məhəbbət Məcərası filmindəki katibə Vera obrazı ilə məşhurlaşıb. Aktrisa Cənnət filmindəki roluna görə Nika mükafatı ilə təltif edilib.